ÜDM, ÜEM ilə bağlı məsələ düşsə necə həll edirsiniz? Birinci növbədə yazırsınız. ÜDM nədir? Ümumi daxili məhsul ölkə daxilində olsun. Daxildə xarici, daxildə yerli. Ümumi milli məhsul nədir? Millini qeyd edirsiniz. Ölkə daxilində yerli, ölkə xaricində yerli, yəni milli şirkətlər. Eyni bunu yazandan sonra başlayırsınız məsələni eləməyə. Deyir, A ölkəsində ümumi daxili məhsulun həcmi 450 milyard dollardır. Tez bura yazırsınız 450 milyard dollar. Ümumi milli məhsulun ölkə xaricindəki dəyəri isə, yəni xaricdəki dəyəri isə ÜDM-in deyir 20%-dir. ÜDM bilirəm axı 450 milyard dollardır. Bunun 20%-ni tapıram, o da eləyir 90 milyard. Deməli, ölkə xaricindəki yerli şirkətlərimiz, milli şirkətlərimiz 90 milyard dollar imiş. Daha sonra ardına baxıram. Deyir ki, ölkədə xarici şirkətlərin payı, daxildə xarici şirkətlərin payı 180 milyard dollardır. Deyir, ümumi məhsulu tapın. Aha, daxildə xaricini bilirəm 180-dır, ümumi daxili məhsulunu özünü də bilirəm 450-dir. Deməli, 450-dən 180 milyard çıxmaqla daxildə yerini tapa bilərəm. Bu da eləyir 270 milyard dollar. Aha, qeyd eləmişəm axı, bu həm də ÜEM-in daxildə yerlisidir. Deməli, bu da elə 270 milyard dollardır. Xaricdə yerli nə qədər idi? 90. Toplayıram 360 milyard dollar, deməli, ÜEM var imiş.